Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Ermənistan tərəfi öz məkillerli siyasətlərini davam etdirmək məqsədilə növbəti dəfə bölgədə vəziyyətə dair məlumatları təhrif edərək saxta və yalan dolu bəyanatlar yaymaqdadır. Oxu az xəbər verir ki, bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Ermənistanın Xarici İşlər Nazirliyinin 28 avqust tarixli bəyanatına dair şərhində deyilir. Ermənistanın Xarici İşlər Nazirliyinin hərəkəti Azərbaycanın suveren ərazisində təsis etdiyi Laçın sərhəd buraxılış bölgəsini qanunsuz adlandırmaqla yetinməyib. Azərbaycan qanunvericiliyinə əsasən etnik və ilqi zəmində düşmənçiliyin təbliğ olunmasına Eləcə də Azərbaycanın dövlət bayrağına qarşı təhqir edici hərəkətlər etdiklərini görə barələrində cinayət işi açılan və 28 avqust tarixində saxlanılan 3 nəfər Ermənistan vətəndaşının qaçırıldığı iddiası yayması bu ölkənin beynəlxalq öhdəliklərinə hörmət etmədiyini göstərir. Bununla qeyd ki, Azərbaycanın beynəlxalq ədalət məhkəməsinin qərarlarını pozduğunu iddia edən Ermənistan tərəfinə xatırlatmaq istərdik ki, Məs etnik və irqi zəmində nifrət əməllərinin qarşısının alınması istiqamətində məhkəmə qərarı mövcuddur və Ermənistan bu hərəkətlərin qarşısını almaq əvəzinə onlarla mübarizə aparan Azərbaycanın qarşı bəyanatlar səsləndirir. Qeyd edilən şəxsin yaşı, törətdikləri əməli səmimiyyətif itiraf etməklə peşman olmaları nəzərə alınaraq və humanizm prinsipindən çıxış edərək Azərbaycanın onlara qarşı cinayət təqibinə xitam verməsinə baxmayaraq Ermənistan tərəfinin törədilən cinayətləri örtbas etməyə çalışması və Azərbaycanı etnik təmizləmədə təqsirləndirməsi bu ölkənin əsl niyyətindən xəbər verir. Azərbaycan ərazilərini 30 ilə yaxın müddətdə işğal altında saxlayan, həm bu ərazilərdən, həm də indiki Ermənistan ərazisindən azərbaycanlıları qovan və etnik təmizləmə həyata keçirən Hal-hazırda da bütün öhdəliklərinin ziddi olaraq Azərbaycan ərazisində silahlı qüvvələrini tam olaraq çıxarmayan, separatçılığı təşviq edən Ermənistanın Azərbaycanı təcavüzdə təqsirləndirməsindən daha absurd bir fikrə rast gəlmək qeyri-mümkündür. Ermənistan tərəfinə bir daha xatırlatmaq istərdi ki, Onun tərəfindən bölgədə irəlilədilən təcavüz siyasətinin heç bir əməli nəticəsi olmayacaq və Azərbaycanın sülhün bərqərar olması təşəbbüslərinə dəstək verilməsi Ermənistan üçün daha faydalı olardı, şərhtə bildirilir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev avqustun 27-də Türkiyə Respublikasının Milli Müdafiə Naziri Yaşar Güləri qəbul edib. Rəport xəbər verir ki, dövlətimizin başçısı Yaşar Gülərin Türkiyənin Milli Müdafiə Naziri vəzifəsinə təyin edilməsini Türkiyə prezidenti tərəfindən göstərilən böyük etimad kimi dəyərləndirdi və ona vəzifəsinin icrasında uğurlar arzuladı. Prezident İlham Əliyev Yaşar Gülərin Azərbaycan və Türkiyə silahlı qüvvələrinin birgə işbirliyi ilə bağlı böyük səylər göstərdiyini və töhfələr verdiyini vurğuladı. Bu işbirliyinin çox yaxşı səviyyədə olduğunu qeyd etdi. Dövlətimizin başçısı Rəcəp Tayip Ərdoğanın prezident seçiləndən sonra Azərbaycanı həyata keçirdiyi ilk dövlət səfərinə toxunaraq bu səfər zamanı hərbi hava qüvvələrinin yeni mərkəzi komanda məntəqəsinin açılışının önəmini vurğuladı. Xoş sözlərə görə minnətdarlığını ifadə edən Yaşar Gülər özünün və rəhbərlik etdiyi nümayəndə heyətinin Azərbaycanın səfərdən böyük məmnunluq və şərəf hiss etdiyiklərini bildirərək, ilk növbədə Türkiyə prezidentinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Recep Tayyip Erdoğan'a çatdırmağı xahiş etdi. Türkiyənin Milli Müdafiə Naziri torpaqlarımızın işğaldan azad edilməsinə toxunaraq şəhidlərimizin ruhuna ehtiramla yad etdi. Azərbaycan əsgərlərinin fədakarlığı və qəhrəmanlıqlarının heç vaxt unudulmayacağını dedi. Yaşar Güler qeyd etdi ki, Ümummilləli lider Heydər Əliyevin siyasətini uğurla davam etdirən prezident İlham Əliyevin uzaq görənliyi və qətiyyəti sayəsində Azərbaycanın beynəlxalq aləmin önəmli və nüfuzlu üzvünə çevrilməsi böyük qürur hissidir. Nazir iki ölkənin dövlət başçıları arasında sıx münasibətlərin və təmasların əlaqələrimizin daha da güclənməsi işinə çox müsbət təsir göstərdiyini bildirdi və Azərbaycanlı həmkarları ilə səmərəli qarşılıqlı fəaliyyətin həyata keçirildiyini qeyd etdi. Söhbət zamanı Azərbaycan ilə Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə, o cümlədən hərbi sahədə bundan sonra da uğurla inkişaf edəcəyinə əminlik ifadə olundu. Əməkdaşlığımızın perspektivləri ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Avqustun 26-da Dövlət Təhlükəsizliyi Xidmətinin Dethay Bilge istirahət mərkəzində Vətən müharibəsi iştirakçıları ilə növbəti görüş təşkil edildi. Standart reporta bildirilib ki, tədbirdə Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad olunub. Dövlət himni səsləndirilib və tədbir çıxışlarla davam etdirilib. Çıxış edənlər şanlı salnamamız olan Vətən müharibəsində müzəffər ali baş komandan İlham Əliyevin rəhbərliyi altında qəhrəman hərbiçilərimizin tarixi qələbə qazandıqlarını və bu zəfərlə Azərbaycanı dünyaya qalıb ölkə kimi tanıtdıqlarını vurğulayıb Şəhid ailə üzvlərinin və müharibə iştirakçılarının dövlətimiz tərəfindən hər tərəfli diqqət və qayğı ilə əhatə olmalarından ətraflı bəhs ediblər. Qeyd edilib ki, hazırda işğaldan azad olunmuş ərazilərdə genişmiqyaslı bərpa quruculuq işləri, həmçinin qaçıqın və məcburi köçkünlərin öz doğma yurdlarına qaytarılması prosesinin sürətlə və fəal şəkildə həyata keçirilməsi ölkəmizdə uğurla aparılan qətiyyətli siyasət xəttinin sayəsində mümkün olur. Çıxışlar bitdikdən sonra tədbir iştirakçıları vətənpərvərlik mövzusunda konsept proqramına tamaşa ediblər. Dünyaca məşhur Forbes nəşri Azərbaycan və Ukraynada kimyənin problemini işıqlandıraraq bu ölkələrin ən əlverişli torpaqlarının minalarla çirkləndiyini və bu ərazilərin təmizlənməsinə nəhəng vəsaitlərin ehtiyac olduğunu gündəmə gətirib. Report xəbər verir ki, Araştırmacı jurnalist Joseph Hammond məqaləsində Azərbaycanın Qarabağ bölgəsinin 30 illik işğaldan sonra azad edildiyini xatırladaraq bu regionun eyni zamanda Ukrayna kimi kütləvi şəkildə minavara məruz qaldığını oxucuların diqqətinə çatdırıb. Azərbaycan Sovet İttifaqının son günlərində Erməni separatçıları tərəfindən zəbt edilmiş və 2020-ci ilə qədər 30 il işğal altında qalmış beynəlxalq səviyyədə tanınmış ərazilərinin böyük bir hissəsini geri alıb. Ukrayna kimi bu ərazilər də Sovet dövrünün minaları ilə çox çirklənib və Ukrayna kimi bu torpaqlar da Azərbaycanın istifadə etməyə ümid bəslədiyi kənd təsərrüfatı potensialına malikdir. Azərbaycan Kənd Təsərrüfatı Nazirliyinin məlumatına görə, davam edən mina təmizləmə işlələri sayəsində ötən il orada 50 min hektara yaxın dənilə bitkilər əkilib, o qeyd edib. Megalədə vurğulanıb ki, yüz minlərlə keçmiş məcburi köçkün öz evlərinə qayıtmağa və dağılmış şəhərləri bərpa etməyə ümid etdiyi üçün Azərbaycan minaların təmizlənməsini əsas prioritet hesab edib. Veqiom bir vaxtlar kənd təsərrüfatı məhsulları ilə tanınıldı. Müəllif yazısında bu məsələ ilə bağlı Azərbaycan prezidenti İlham Əliyevin fikirlərini də sitat gətirib. İşğaldan azad edilmiş ərazilərin minalardan təmizlənməsinə dair bu zəruri ehtiyac Azərbaycanın ən mühüm məsələlərindən biridir. Prezident Əliyev ötən ay Azərbaycanın qlobal media forumunda çıxışı zamanı bunu bir daha bəyan edib. Hələ də minalarla çox çirklənmiş Şuşa şəhərində yüzlərlə beynəlxalq nümayəndəyə müraciət edərək bildirib ki, azərbaycanlılar bölgəni bərpə etdikdən sonra minalardan 300-ə yaxın azərbaycanlı həlak olub və ya yaralanıb. Bu Ukraynadakı oxşar hekayədir, lakin daha da kədərli. Save the Children ləktisinin məlumatına görə Ukraynada yaralananların 8-ində biri uşaqdır. C. Hammond nəql edir ki